Çox təəssüflər olsun ki, bugün Azərbaycanın yürütdüyü bu təhlükəsizlik, əməkdaşlıq siyasətindən kənar qüvvələrin də reaksiyaları artır, müdaxilələr çoxalır. Və çox təəssüf ki, hələ də onların sırasında cənub qonşumuz İran var. Elə yola salmağa hazırlaşdığımız həftə İranın Ermənistandakı səfiri Sübhani çox maraqlı bir açıqlama verdi. Daha doğrusu müsahibə, özü də hara? Qərbin maliyyələşdirdiyi Azadlıq Radiosunun erməni bürosuna. Sübhani bildirir ki, Qarabağı könüllü tərk edən ermənilərin halına acıyır. Onların hüquq və azadlıqları təmin olunmalıdır, bərpa olunmalıdır. Görəsən, niyə? İranın Ermənistandakı səfiri, ölkənin prezidenti, yeni seçilmiş prezidenti, İran prezidenti əməkdaşlıqdan, dostluqdan, həmrəlikdən danışdığı halda niyə bu cür bəyanat versin? Öncə gəlin, səfirin açıqlamasını izləyək. Qarabağ ermənilərinin hüquqları ilə bağlı bizim mövqeyimiz aydındır. Biz Azərbaycanın ərazi bütövlüyünü tanıyır və bunu qeyd edirik. Eyni zamanda hesab edirik ki, Qarabağın erməni sakinlərinin hüquqları qorunmalıdır. Bu məsələ yaraya bənzəyir və həmin yaranı mütləq sağaltmaq lazımdır. Əgər yara sağalmasa, mümkündür ki, o yenidən açılsın. Sülhdən danışarkən bu yaranı da nəzərə almaq lazımdır. Doğrudan da maraqlıdır. Görəsən, Mehdi Sübhani bu açıqlama ilə nəyə nail olmağa çalışır? Bir daha deyirik, İranın yeni seçilmiş prezidenti Pezeşkiyani deyir ki, mən əminəm, qonşu dövlətlər, region dövlətləri imkanlarını, potensial imkanlarını yeni oyunlara, qarşı durmalara, gərginliyə yönəltməyəcəklər. Əksinə, regionda əməkdaşlığa, həmrəyliyə və təhlükəsliyə çalışacaqlar. Ölkə prezidentinin bu mesajı qarşısında İranın Ermənistandakı səfərinin məlum açıqlaması əlbəttə ki, təəssüf doğurur. Amma o da bir reallıqdır ki, Sübhani, yəni səfir, İranda Azərbaycan əleyhinə dezinformasiyalar yayan mətbu orqanlarla sıx təmasdadır. Bax, bu faktın özü Sübhaninin Azərbaycana yönəlik mövqeyinin arxasında nələrin dayandığını açıq şəkildə ortaya qoyur.